Salam, bu saat olan xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Prezident 14,6 milyon manat ayırdı. Aşpa Mehman Hüseynova qarşı irəli sürülmüş yeni ittihamlara görə narahatdır. Məhkəmə partiya sədrinin şikayətinə baxacaq. Avropa Şurasının Parlament Assambleyasının həm məruzəçiləri Britaniyadan Robert Gill və Avstriyadan Stefan Şennak blogger Mehman Hüseynova qarşı yeni ittihamlar barədə narahatlıqlarını bildiriblər. Avropa Şurasının Parlament Assambleyasının həm məruzəçiləri Britaniyadan Robert Gill və Avstriyadan Stefan Şennak blogger Mehman Hüseynova qarşı yeni ittihamlar barədə narahatlıqlarını bildirib. Təəssüflər olsun ki, yeni ittihamlara siyasi motivli və bizim siyasi məhbuslar adlandırdığımız insan haqları fəallarının susturulması cəhdi olmadığına dair əsaslı sübut yoxdur. Biz yeganə etiraz yolu olaraq Mehman Hüseynovun acıcıq aksiyası keçirməsindən narahatıq, deyə həm məruzəçilər bildirib. Həbsdə olan blogger Mehman Hüseynova qarşı 2018-ci il dekabrın 26-sında yeni cinayət işi başlanılıb. O, 14 saylı cəza çəkmə müəssisəsinin əməkdaşına xəsarət yetirməkdə ittiham olunur. Blogger ittihamın yalan və böhtan olduğunu bildirib. Məhkəmə Real Partiyasının sədri İlqar Məmmədovla bağlı cinayət işi üzrə kassasiya şikayətinə baxacaq. Bu barədə İlqar Məmmədovun vəkili Fuad Ağayev məlumat verib. Məhkəmə Real Partiyasının sədri İlqar Məmmədovla bağlı cinayət işi üzrə kassasiya şikayətinə baxacaq. Bu barədə İlqar Məmmədovun vəkili Fuad Ağayev məlumat verib. Onun deməsinə görə şikayəti Ali Məhkəmə fevralın 5-də baxacaq. Kassasiya şikayətində İlqar Məmmədova bəraət verilməsi istənilir. İlqar Məmmədov 2013-cü ilin yanvarında İsmailli hadisələri ilə əlaqədar kütləvi ixtişaşların təşkilində ittiham olunaraq 7 il azadlıqdan məhrum edilmişdi. Avropa İnsan Hüquqları Məhkəməsi iki şikayətini təmin edib. Avropa Şurası Nazirlər Komitəsi 2017-ci il dekabrın 5-də Azərbaycana qarşı xüsusi prosedura başlanması barədə keçid qətnaməsi qəbul etmişdi. Avropa İnsan Hüquqları Məhkəməsi İlqar Məmmədovla bağlı həmin ilin noyabrında verdiyi ikinci qərarda isə insan hüquqları və söz azadlığı haqqında konvensiyanın 6-cı maddəsinin pozulduğunu müəyyən etmişdi. Avropa İnsan Hüquqları Məhkəməsi İlqar Məmmədov siyasi motivlərlə həbs olunması nəticəsinə gəlmişdi. Bundan sonra Ali Məhkəmənin plenumu bu işə yenidən baxaraq onu təkrar Şəki Apellyasiya Məhkəməsinə göndərmişdi. Şəki Apellyasiya Məhkəməsinin qərarı ilə o ötən ilin avqustun 13-də azadlığa buraxılmışdı. Məhkəmə onun cəzasının qalan hissəsini şərt hesab etmişdi. Həmin vaxt vəkil Fuad Ağayev demişdi ki, qərardan kassasiya şikayəti veriləcək. Onlar siyasətçiyə cinayət işi üzrə bəraət verilməsini istəyirlər. Prezident yol tikintisinə 14,6 milyon manat pul ayırdı. Prezident İlham Əliyev Beyləqan rayonunun Mingəçevir stansiyası, Mingəçevir Bəhrəmtəpə Beyləqan avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncamla 26 min nəfər əhalinin yaşadığı 7 yaşayış məntəqəsini birləşdirən Mingəçevir stansiyası Mingəçevir Bəhrəmtəpə Beyləqan avtomobil yolunun tikintisi məqsədi ilə Azərbaycan Respublikasının 2019-cu il dövlət büdcəsinin dövlət əsaslı vəsait qoyuluşu xərclərinin bölgüsündə avtomobil yollarının tikintisi və yenidən qurulması üçün nəzərdə tutulmuş vəsaitin 14,6 milyon manatı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ayrılıb. Maliyyə Nazirliyinə bu sərəncamda göstərilən məbləğdə maliyyələşməni təmin etmək, Nazirlər Kabinetinə bu sərəncamdan irəli gələn məsələləri həll etmək tapşırılıb. Qazaxıstanda 23 yaşlı gəncin ermənilər tərəfindən öldürülməsi etirazlara səbəb olub. Hadisə ilə əlaqədar Qarakandi vilayətinin giriş yolu bağlanıb. Qazaxıstanda 23 yaşlı gəncin ermənilər tərəfindən öldürülməsi etirazlara səbəb olub. Hadisə ilə əlaqədar Qarakandi vilayətinin giriş yolu bağlanıb. Ermənilərin törətdiyi vəhşiliyin bütün Qazax millətinə qarşı yönəldiyi vurğulanır. Sosial şəbəkələrdə etiraz videoları paylaşılır. YouTube sosial şəbəkəsində paylaşılan videolarda yerli sakinlərin ermənilərə məxsus kafe və restoranları bağladığı görünür. Hazırda vilayətdə təhlükəsizlik tədbirləri gücləndirilib. Xatırladaq ki, Qazaxıstanın Qarakandi vilayətində restoranlardan birində Yeni il bayramını qeyd edən 23 yaşlı gənc qətlə yetirilib. Araşdırma zamanı məlum olub ki, cinayəti törədən şəxslərin hər üçü erməni əsillidir. Cinayəti törədən şəxslər əməliyyat zamanı tutularaq istintaqa təhvil verilib. Bu saat olan xəbərlər bu qədər. Sağ olun.